Vatan size emanet, yurdumuzun merdoğlu. Vatan size emanet, nizatı size bağlı. Kurtulmuşum nihayet, nizatı size bağlı. Kurtulmuşum nihayet. İlerideki bu günü gözlemiş hiç sevirler. Eledeki sözünü sevindir hoş haberle. Eledeki sözünü sevindir hoş haberle. Galebe bizimledir, çünkü biz birlikteyiz. Gün getirir dövran gelir, en iyi biz hoş gündeyiz. Galebe bizimledir, çünkü biz birlikteyiz. Gün getirir dövran gelir, en iyi biz hoş gündeyiz. En iyi biz hoş gündeyiz. Zafer senindir asker, sen öz hak yolundasın. Zafer senindir asker, düşmene anında sen kanıttırdın sen asker. Düşmene anında sen kanıttırdın sen asker. Tam getir yağı düşmen, dözmeye tabun varsa. Bilmeliydin ölersen, karşında Türk'üm varsa. Bilmeliydin ölersen, karşında Türk'üm varsa. Galebe bizimledir, çünkü biz birlikteyiz. Gün getirir dövran gelir, en iyi biz hoş gündeyiz. Galebe bizimledir, çünkü biz birlikteyiz. Gün getirir dövran gelir, en iyi biz hoş gündeyiz. Gün getirir dövran gelir, en iyi biz hoş gündeyiz. Biz hoş gündeyiz. Salam əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun, xoş gördük hər birinizi. Həftə içi 5 gün kanalların lideri Lider TV-də telemekanın ən vətənpərvər sevilən bir verilici xoş ovqat. Həftə içi 5 gün 2 saat evlərinizin qonağıyıq, özdə çağırılmamış qonağıyıq. Hə, Seymur, gözəl oxudun. Seymur Əliyev, hər zaman bir mikrofon ispirtliyim verim sənə. Çünkü bilirsiniz ki, koronavirus soğuk müharibədir da. Buyur. Tamaşaçılara salamlar. Mahnı sözleri kimindir? Musiqisi kimindir? Çok sağ olun, var olun Namiq müəllim. Qonaqlarımızın hər birini salamlayıram. Ekran karşısında yerleşen bütün tamaşaçılarımızı salamlayıram. Namiq müəllim, sizə çox sağ ol deyirəm ki, bizə hər zaman dəstək olursunuz. Sən hər zaman bir gözəl bir mahnı yazdırırsan. Gəlirsən bizim verişimizdə oxuyursan, artıq səni hər kəs tanıyır. Allah razı olsun. Ansambl kimi səni də artıq hər kəs tanıyır. Artıq bir 5 ay var da, həftədə bir gün oxuyursan. Bəli. Uğurlar arzu edirəm. Söz musiqisini dedin da? Sözləri Təbrizə Pünhandır, musiqisi Elmir Mədətoğlu, aranjman Musa Bağırsoy, səs yazar Azər qardaş. Çox sağ olun, var olun. Uğurlar əzizim, uğurlar. Musiqiçilərimizi salamlayıram. Afiq qardaşımız ansamblın rəhbəri Qubatlı balası Zakir Qubatlı Sabuhi Vüqar Nağarada və kim? Dədə Boləsi, Sadiq Masallı, müəlliminin sağ əli. Səs rejissorumuz da Elsin qardaşımız buradadır. Bugün musiqiçi dostlarımız da buradadır. Bizim Sənin Ulduzun yarışmamızın diplomantı Şirin Bala. Şirin Bala gözəl musiqiçidir və
bizim Allah rəhmət eləsin, gözəl sənətkarımız Nofər Süleymanovun tələbəsidir və onun davamçısıdır. Hər efirdə də onun ifəsini dinləyərkən hər kəs deyir ki, Namiq müəllim, sağ ol ki, bax bu gənc istedadı xalqımıza tanıdırsan. Bugün burada kim var? Hər kəsin çox sevimlisi, dəyərli insan. Gec gəlmişdi, ona görə sizi gec təqdim elədim. Çünki bu tez gəlmişdi, ona görə onu təqdim elədim. Canlı efirin məsuliyyətini bilmək lazımdır ki, gecikmək lazım deyil. Mənzurə xanım, necəsən Mənzurə? Sənin də əskin üstünüdür da, bu dırnaq arası jurnalist yox, üz qaralar var da, ləkələr. Səndən də yazırlar, Mənzurə bayraq geyinib, yaxşı eləyib, sənin gözünü kör eləyib, geyinməlidir da, neynəməlidir, vətənpərvərdir, bayrağı nəyə pisdir ki? Bayraq geyinib, bəli, bu təbliğ eləyirim onu və yaxud da, filan kəs əskər paltarı geyindir, hə, nə olsun, geyinib təbliğ edir da, nə geyinməlidir, ay, geri zəkalı dırnaq arası jurnalistlər. Namiq, mən səbirdən söz deyim, mən burada 5000-li bir paltar geyinsəm, hə, onun parçasının mahiyyəti heç nədir, amma o paltarda adam necə qürurlu görsənir. Bəli, bəli. Elə bilirsən ki, elə Qarabağı sən alıb gəlmirsən. Gözəldir, da, yəni, bəli, vətənpərvər təbliğ edirsən, əskərlərimizə ruh verirsən, ona görə o deyilənlərə baş qoşma. Deməli, varsan ki, səndən danışırlar, varam ki, hara baxsan, bu yaxınlarda bir 50 min pul xərcləsəydim, o boyda rastqurtq olmazdı. Mənlə yazdılar, Namiqa ermənilər şəhid elədilər məni, öldürdülər. Nə bilim, gəh belə, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mənə də deyirlər ki, sənin şəkilin çıxıb orada Qarabağda Qubatlının evinə. Bilmirəm ki, bəlkəm elə onlar girib bizim Qaşqının evinə, bəlkəm elə o vaxt onlar bizim evlərə giriblər də. Yəni, bəlkəm elə o yazıqlar qoyub gələ bilər. Sən varsan, sənə yazırlar. Sükanı belə saxlayın, gözəl mahallarla. Dünən bizim verişimizdə bir dostumuz ad yadıma çıxdı, müğənni. Bizim Tovuz döyüşlərində gedən hansı ki, bizim paylaşdım. Dünənki olan adı nə idi? Bizdə oxuyan. Ramil idi də, Ramil idi. Bizim Yaşar Babayev haqqında, Yaşar Babayev haqqında gözəl bir ifə elədi. Bəyən İnstagramda da paylaşdım. Anası dünən zəhvurdu, mənə xoş sözlər deyirdi, dedi, Namiq bala, səni öpürəm, əstəğfurullah, mən sizi öpürəm, əllərinizdən öpürəm və sizin kimi qəhrəman anasının qarşısında baş əyirəm. Deyir, hər gün, sən 4 aydı, 5 aydı sən bu Tovuz hadisələr olanan rəhmətli, Allah qəni-qəni rəhmət eləsin, Polat Həşimov, bizim o bir çarx yığmışıq, qəhrəmanlıq çarxı və onun qızı, qızının, nə idi qızının adı? Narin, Narin, saytlar da yazmışdı da. Narin bala deməli, bu atasının mahnısını oxuyurlar, bu da 8 mən atıb. İnan Allah, paylaşdım onu İnstagramda da. İstər-istəməz adamın ürəyi, nə bilmək, bizim şəhidin bizə qoyduğu bir əmanətdir. Allah qorusun onu və anamızı dəllərindən öpürəm, Firəngiz ana. Allah sənə də can sağlığı versin, dönə-dönə xatırlayırsan. Sən çox vətənpərvər bir oğlansan, Allah sənə də can sağlığı versin, hər zaman var olasan. Var olasın, təbii ki, biz el olmaq lazımdır da vətənpər. İnsan vətənini sevməlidir, bayrağını sevməlidir, milli dəyərlərini sevməlidir. Özü götürməyənlər var da. Bəli, hər efirdə mən, hər efirdə mən şəhidlərimizə rəhmət oxuyuram, şəhidlər, qazilərimizə salamlayıram, əskərlərimiz salamlayıram. Dünən Şuşadan bir əskərlərimiz mənə bir video çəkib atmışdı. Dünən onları atdı deyən paylaşdım. Hansı ki, o müharibə dövründə nə istəyiblər etmişəm onlar üçün və paylaşmamışam, tam səmmi deyirəm. İndi deyirəm, bilin, karantin dövründə bir 600 nəfərə yardım etdim mən. Surxay Əliyev, mənim dəyəri dostum, Oktay qardaşım, Turşu, dostlarımızla bir ki, Gədəbəydə də, burada Bakıda da. Yəni, bunları biz paylaşmırıq, cəmat deyilə bilir ki, biz yetmirik. Neysə. Əsas odur ki, ən böyük hakim Allahdır, Allaha qurban olum. Allahın altında düşsən. Bugün bir gözəl bir xanım da buradadır. Bu xanımı çoxdan mən tanıyıram, bizim dostumuzdur. Gənc vaxtlarından Allah tanıyıram. Bu bizim, bacısı da bizim yarışmamızda iştirak etmişdi. Bacısı da gözəl oxuyur, özü də bugün vətənpərvəri haqqında gözəl bir mahnı yazıb. Yazılıb, daha doğrusu yazılan bir mahnıdır. Bugün də əskər formasında gəlib Gülzar Bədirxanova. Əskər Gülzar Bədirxanova. Necəsən, əzim, xoş gəlmişsin. Çox sağ ol, əzim, təşəkkür edirəm. Çox sağ ol, dəvət etmişsən. Yəni, sevə-sevə gəldim, valla. Xoş gəlmişsən. Şad oldum. Gözəl bir ifa səndən dinləyəcəyik. Yəqin Mənzurə xanım icazə verər. Yox, niyə? Yəni, sən ilərin sənətkarısan, bir gənc, bəli. Sağ olasın. Mənzurə xanımın hürmətiniz böyüdür. Mənzurə xanım, bir gün də baxdım, ARB kanalında da baxdım sənə, Rav müəllim də oradaydı, gözəl çıxışlar etdiniz, çox gözəl. Mən də bax, hansı ki bir aparıcı var idi, oranı qatırdı, baxmırdı, məsəbləşirdim, çevirdim, amma bir gün gördüm ki, o zümrüt yaxşıdır. Yəni, bilirsiniz necədir,
insanların xətinə dəymək lazım deyil. Dəymək lazım deyil. Ən xüsus da sən mənzərə 15 yaşından efirdədə qulaq astım. Sənə görə o baxdım o. Dinlədim. Çünki sən həqiqət mənada zəhmətkeş bir xanımsan və o plus mən səninlə toylarda olmuşam da. Mən görürəm ki, Mənzərə Musayevə erkəyinə gələndə hamı onu necə çox sevir. Yəni bunu qazanır. Sözsüz bəli. Ona görə öpürəm səni var. Mən istərdim ki, Gülzar xanım gəlsin. Gülzar Bədirxanovadan gözəl bir ifanı dinləyək. Hazırdır ifa? Buyur əzim, gəl. Bəh, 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 geyimə bax, geyimə bax. Gözəl, gözəl. Təşəkkür Gürzar. Bəli, bugün bizim sözün əsl mənasında qazimiz, qəhrəmanımız, igidimiz, dəyərimiz, qururumuz,
Mən prodüserə tapşırdım ki, dünəndən, keçən dəfə bizim bir qarmon ifası mənə tapşırdı ki, Namiq müəllim, bir qazimiz var, onu efirə çıxarda bilərsinizmi? Bir nəfər də gəlir, deyir ki, nə lazımdır, biz ona hörmət edərik. O, biabir elədim onu. Dedim, dəli sənsən, nə danışsan, hə? O qaziyə mənim canım qurban olsun. Başa düşdü necədir? O, hər bir kəs, hər bir kəs fəxr eləməlidir. Bu, bir sən necədir? Özün könlülü gedəsən, döyüşəsən, yəni, başa düşdü necədir? Nə danışsan? Qazi bizim əzimizdir bugün. Mənim istədim ki, bu mənim yerimdə əyləşsin. Mənzərə xanım, ver tamaşaçıları salamlasın. Bu bizim böyük... Mən hələ bir söz deyim, aslan oldu da adın. Allah sənə can sağlığı versin. Vəzirli aslan. Müharibə gedəndə biz evdə qorxurduq. Doğrudan özümü stres keçirdirdik. Amma görün necə belə qüdrətli, gözəl oğlanlarımız var ki, ölümdən qorxmayıb hücuma keçməsiniz. Valla sağ olun, Allah var eləsin sizi. Allah səni qorusun və sənin timsalında əz qardaşım. Mən də bütün qonaqlarımızı salamlayıram. Bir daha xoş gəldin deyirəm. Çox sağ olun. Sən biraz o danış da, biraz o, siz hansı... Mən Füzuli, Laçın, Qubadlı istiqamətlə döyüşmüşəm. Son, deyək ki, bir döyüş yerimiz bizim Hadrutda olub. Hadrutda mən orada döyüş zamanı, deyək ki, belə döyüş gedən zamanı orada yaralandım. Bir, yəni neçə onların bir postlarını məhv edəndən sonra ondan sonra yaralandım. Bizim o qazilərdən, o dostlardan mən hər gün bir nəfər tanıdığından bizim mənə prodüsörə əlaqə nömrəsini ver. Bilirsiniz necə, nə qədər bu müğənniləri çıxardıb, aşıqları çıxardıb efirdə tanıtmaq olar. İnsanların gözləri də mazor oldu, bunları görməkdən. Efirlərdə, efir məkanında saytlar var, bəzi şərəfsiz saytlar var. Həmişə gün, filan kəs belə dedi, biz axmaqlar, yazın da, bu qazilərdən yazın, bunları xalqımıza tanıttırın, bunları şıxlandırın, yoxsa Mənzurəm onu geyindi, Namiq belə getdi, Məmməd Həsən belə getdi, hansısa bir, nə bilim, yoldan ötən bir reyting xətirinə aləmi qatır, bu kişiləri, bu qaziləri, bu gitləri, bu qəhrəmanları efir məkanlarına çağırın, hər gün efirlərdə olsun, ondan sonra saytlar yazsın, gedin ziyarət edilən, gedin əlindən öpün, əyağından öpün, valla, belə olmalıdır da, günkü gündə, bu qazilərin sayəsində, hansı ki, bizim o şəhidlər sayəsində bugünkü gün biz buradayıq. Allah sizi qorusun. Çox sağ olun, Allah razı olsun. İnşallah veriliş boyu da yenə danışarsınız. Çox sağ olun. Allah qorusun səni. Yaqın ki, bizim reklamlardan sonra da Mənzurə xanım da gözəl bir ifanı sizlərin şərəfinə səsləndirir. Çalışaq ki, bugün bizim dəyərli qazimiz... Aslan qardaşımızın ifalarla onun könlünü xoş eləyək. Çünki o bugün bizim qonağımızdır. Öpürəm səni, var ol. Reklamlar dostlar, reklamlardan sonra... Sen
Təşəkkür Mənzurə xanım, Şuşanın dağları, xalq mahnısı. Bəli, gözəl Şuşamız, bizim rəşadətli Azərbaycan ordusu, müzəffər Azərbaycan ordumuz və təbii ki, bizim qazimiz bugün buradadır, Aslan Vəzirli. Çox sağ olun. Allah sizi qorusun. Nə xoş bizə ki, biz Allah prezidentimizi qorusun. Mən hər dəfə deyirəm, efidə deyirəm, efidən qıraqda da deyirəm, hər yerdə deyirəm ki, Allah bizim sərkərdəmizi qorusun. Nə yaxşı ki, bugünkü gündə biz həmişə başımız ucadır. Bax, Rusiyada yaşayan bizim bir dostumuz var, Xəsən müəllim, Surxan müəllim böyük qardaşı, iş adamıdırlar, salamlayıram onu. Deyir ki, erməni dığaları da, o dığalar. Gəlirdi, deyir, orada restoranda yiyirlər, belə şişə gəzirdilər. Biz ki, Qarabağ alandan sonra, deyir, gəlirlər, bir orada nə bilim, sultan, nə bilim, nə yiyir. Onlar ən çox donuz yiyirlər də, onlar... Onlar müsəlman deyirlər axı, onlar həmişə donuzlar. Donuzdan zaten yiyirlər, özləri deyirlər donuzu oxşuyurlar. Yiyib qasırlar ki, üzümüzə baxa bilmirdilər. O da nəyə görə? Sizin sayənizdə biz Qarabağ aldıq və başımız ucadır. Yəni, bugünkü gündə qardaşımız bir danışda nətər oldu, necə oldu? Bizim hamımızın vətən borcumuzdur. Hər birimizin, bəli. Hər birimizin, bəli. Vətənə görə bizim canımız qurbandır. Yəni, mən bütün şəhidlərimizə... Bir daha söyləmək istəyirəm ki, Allah rəhmət eləsin, qazilərimizə can sağlığı, tezliklə, sağlasına əyəqə dursunlar. Çünki onlar bizim şəhidlərimiz, bizim şəhidlərimiz demək olar ki, onlar istəyən arzularına çatdılar həqiqətən də. Biz onlarla həmişə fəxr duymalıyıq, biz onları yaddan çıxarmalı deyilik, qazi qardaşlarımızı. Bir daha da... Bu qazilərdən yaqın ki, sizə baxan var. Onların bir neçəsinin adını çək, onları bir salamladı dostlarınla. Və onların nümrəsini də verərsiniz. Biz prodüser və mən onları dəvət edək verişimizdə ki, çünki o xalqımız sizləri tanısın. Qazilərimizdən... Yaxın tut mikrofonu, zəhmət olmasın. Qazilərimizdən bir nəfərin adını çəkə bilərəm. O mənim yaxın əsgər yoldaşımdır. Həmin yəndə belə münasibətimiz çox yaxşıdır. Bəli, bəli, bir yerdə yaralanmışıq. O, Nağıyev Təmirlandır. Onu buradan salamlayıram. Bakıdadır, rayondadır? Bəli, o, Bakıdadır. Onun əlaqə nümrəsini verərsən, onu da biz sağıraq 4-cü günü verişimizdə qonaq olar, inşallah, 3-cü günü. Tezliklə sağ olasın, əyəqə dursun. Allah can sağlığı versin. Bəli, bəli. Siz hansı döyüşdə iştirak edin? Mən özüm, demək olar ki, Füzuli, Laçın, Qubadlı. Sonra son bizim döyüşümüz oldu, Hadrutda oldu. Yəni, biz orada döyüşlər zamanı bir neçə, yəni demək olar ki, onların texnikası məhv eləyəndən sonra, səngələrin məhv eləyəndən sonra, ondan sonra özüm yaralandım. Yəni, ondan sonra yaralandım və... Qəlpə, nəsə partib belə düşdü, yoxsa belə üzvəriniz? Xeyr, qəlpə yarası aldı, 5 nəfər, yəni orada yaralandı. Valideynlər durur. Bəli, bəli. O 5 nəfərin adını bilirsən? Atamın adı İdrisdir. İdris müəllim, bəs ananın? Mədinədir. İdris müəllim, Mədinə xanım, sizin əllərinizdən öpürəm. Var olun ki, bax, belə vətənpərvər bir oğul böyütmüsünüz. Bilirsiniz necədir? Mən, təbii ki, bizdə heç bir fərari olmadı. Bəli. Ermənilərdə gözəm, amma bu da nədən gəlir? Bizim hər kəs bir yumruq kimi cənab prezidentin ətrafında birləşdik və Qarabağımızda aldıq. Ona görə mən bir... Əslində, könüllülər çox idi. Nə qədər çox idi? Könüllülər çox idi. Sən də könüllülsən, yoxsa... Görsən, sənin qeyrətinə mən qurban olum. Niyə? Görsən, bəzi adamlar var, yalandan gedir, deyir ki, əğimin altı düzdür, yalandan. Əskərə get, var, adamlar var, belə adamlar var. Əğimin altı düzdür. Mən nədir, gedir orada bir dənə qodunu yazdırırlar, qabaq seyləkdir, indi elə şeylər yoxdur. Nədir, nədir, mənim gözüm biraz zəif görür. Gözü zəif görür, get orada kartof soy. Arxaz var, işlər var da, get orada xidmət edirlər. Bir insan əskəriyə getmirsə, bir insan, tələbələrimə də deyirəm, bir insan əskəriyə getmirsə, o mənim gözümün düşmənidir. Əskəri kişilik məktəbidir. Hər kəs. Bir altay mən də hərbi olmuşam, döyüş olmuşam. Yenə hər efirdə də bu formada veriş aparırdım. Deyidim, əgər Ali Başkomandanımız əmir verəsə, gedim, mən də döyüşərəm. Allah sizləri qorusun. Çox sağ olun. Sənin dostun buradadır və eyni kənddəsiniz. İsmailidansınız da. Bəli, bəli, bəli. Bəh, bəh, gözəl İsmaillə. Quzu kəsim İsmaillə. Aşıq Yanvar deyirdi ki, əzim dostum, söylə olubsam İsmaillə də. İsmaillə gözəldir. Bu qarmon ifası kimdir? Sürüz Yasin oğlu. Sürüz, necəsən? Buyur, mikrofonu götür. Sağ ol, yaxşıyıq. Siz necəsiniz? Haskəndən siz İsmailin? İsmailin qalınçaq kənd. İsmailiyə salamlar olsun. Salamlar olsun, hərbilər, hərbiçilərimizə. Və kəndimin iki şəhidi var. Allah onlara rəhmət eləsin. Nəcəfov Fuad, Rəcəb Aliyev Tural. Allah onlara rəhmət eləsin. Qazilərimiz də var. Döyüşdə olanlar, könüllər də çoxdur. Hər birinə can sağlığı olsun. Siz dostsuz? Bəli.
Allah sana sağlığı versin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhid anılarının əllərindən öpürəm. Qazilərimizin, ataların anılarının öpürəm. Allah sizləri qorusun. İndi mən istərdim ki, burada bizim bir dostumuz da var. Gözəl gitarı if edir. Bugünkü ifalar sənin şərəfinədir. Çünki çalışaq ki, sənin haradasa könlünü açaq, ovqatını xoş edək. O şirin baladır. Ona şirin barmaq deyirdi Sabir Əliyev, bizim xalq artistimiz. Sən də buyur tamaşaçılara salamla və gözəl bir ifa et. Mən də fürsətdən istifadə edib sizə salamlayıram. Ekran vasitəsilə bizi izləyən xalqımıza salamlayıram. Sizə təşəkkür edirəm dəvətiniz üçün. Mən də qonaqlarımızı salamlayıram. Başda mənim Aslan kimi Aslan qardaşım olmaqla. Mən bir şey vurğulamaq istəyirəm Namiq müəllim. Bizim məmləkətimdən, Şam şəhərindən, qədim Şam şəhərindən, Şamaxıdan. Şamaxıdan bizi izləyirlər. Qadiyo alım sənin. Bizi oradan ağa sahibəmiz izləyir. 10 gün oğlunun Muradın 4 yaşı tamam olur. Mən təbrik edirəm və təbriklərə qoşuram. Allah uzun ömür, can sağlığı qismət eləsin. Yaqın ki, bugün də Nofəl Süleymanova reportajından alır. Bəli, bəli. Sənin müəllimin odur, sən hər ifanda müəllimliyi yaşatmalısan. Allah qəni-qəni rəhmət eləsin Nofəl Süleymanova. O da bizim gözəl sənətkarımız idi. Buyur, dinləyək səni. Nələr var? O hazırlaşana qədər. Yox, nə yeniliklər var? Ümumiyyət, mikrofona danış. Nə yeniliklər var? Sənətdə nə yeniliklər? Yəni, yaqın ki, mahnılar, triplər. Məsələn, bəyək oxuduğun mahnı Şəmistən hər zamanda oxuyub. Mən gözəl də oxudun. Məsələn, ona bir klip çəkdirməkmi? Nəsələn, bir yeniliklər varmı inşallah? İnşallah. Uğurlar. Uğurlar, əzim, uğurlar. Sən çoxdan tanıyıram. Sənin oxumağın ifalar. Bacısı da bizim yarışmamızdaydı. Sevda Bədirxanova. Sevda Bədirxanova. Bizim sənin ulduzun yarışmamızda o vaxt Dünya TV-də olanda iştirak eləmişdi. O da çox ədəbli və gözəl oxuyan bir müğənnidir. Salamlayırıq onu. İndi görək şirin bala, şirin barmaq nə if edəcək? Buyur. Biraz çevik ol, yoxsa günləliqə ki yazıcam.
Vallahi təşəkkür, gözəl bir ifaydı. Ürəncə oldu qadır. Təbii ki, biz bir gün çalışmalıyıq ki, bizim qazimiz, əzizimiz, aslan kimi aslan qardaşımızın könlünü xoş etməli. İndi dostundur. Bəyənirsən ifasını. Mikrofona danış, da, mikrofona danış. İndi kəndçisiz, dostsuz ona görə deyirsən, yoxsa bir şey bazarı? Yox, mənim kəndçisindir, yəni yaxın dostumdur. Həqiqətən də yəni çox bir, nə deyim, yaxşı, yəni ifaları var. Yəni Sürüs həqiqə gözəl musiqisidir və bizim ansamblımızın rəhbəri Afiq qardaşımızın da tələbəsidir. Lap yaxşı. Baxaq da deyək görünən kəndə nə bələdsi. Buyur. Buyur ifa ilə görək sən də bir bazarısanmı? Amma bazarı bir dəfə bizim verişimizdə olub. Yaxşıdır. Təbii ki, bunları özüm belə deyirəm ki, o biraz daha düzərində. Düz demirəm? Çalışsınlar. Bəli dostlar, bugün bəli, bugün bizim qazimiz burdadır. Allah ona can sağlığı versin. Böyük vətən müharibəsində görürsünüz ki, yaralanıb. Qarabağımızın Qarabağımızın nə yaxşı ki, azad olundu, nə yaxşı. Həqiqə mənada bizim gələn nəsillərə onu saxlamadıq. Bəli, elə bil ki, yük götürüldü. Bəli, yük götürüldü. Yük götürüldü, hamı rahatlaşdı. Hamı rahatlaşdı. Hamı rahatlaşdı. Bir dənə qaldı bu koronavirus, bilirsiniz ki, dostlar. Bu müharibə, bu çox, bəli. Bu soyuq müharibədir. İnan Allaha, nə qədər mənim sənətsiz dostlarımız var, tanıdığım insanlar var. Xəstəxanadadırlar bir çoxları. Bir çoxları evdə yatırlar. Yəni, bu, qorunmaq lazımdır. Özünüzü qorunmaq lazımdır. Ara məsafəsi saxlayaq, maska taxaq. Ondan sonra bu nədir? Bunun mütləq üstünüzdə gəzdirində hər kəs. Ondan sonra öpüşürlər. Mart, mart. Kişi, nə olub öpüşürsə? Kişi ilə öpüşürük. Hadi qutarın da, bunu ümumiyyətlə öpüşməyə yığışdırın. Ümumiyyətlə heç düzgün deyildi əvvəldən də. Kim kimi ara məsafəsi saxlayın. İnşallah həkimlərimizin işini çətinləşdirmək. Bilirsiniz ki, həkimlərimiz bugünkü gündə bizim xəstəxanada yeri yoxdur. Xəstəxanalarda da yeri yoxdur və həkimlərimiz də bu bizim yaralı əskərlərimizə onu sonra hansı ki bunlara xidmət edəsin. Bunlar sən xəstə aparıb xəstəliyi salır, ya, oturmur evdə. Ya, evdə oturmur. Elə hamı xəstələnsin. Bəli, xəstəsən otur da evdə. Bəli Mənzura xanım, qayda qanla rəyət edək həkimlərimizə də Allah can sağ. Bir həkimlərimizi alqışlayaq. Alqışlayaq. Mənim qardaşımın timsalında bütün həkimləri salamlayıram. Adı nədir qardaşımın? Musayev Mətləb. Mətləb müəllim həkimdir. Onun timsalında da bütün həkimlərimizi salamlayırıq. Ondan sonra bizim bu virusun dövründə onun, yəni ki, çox yük düşdü onun üstünə, bütün xəstələr. Və polislərimiz, bizim dəyərli polislərimiz. Bəli. Cənab nazirimiz Vilayət Eyvazov başda olmaqla, yaxından çək bir. Cənab nazirimiz Vilayət Eyvazov başda olmaqla bütün polisləri salamlayıram. Mənim Nəsir Kök 70% polisdir. Bizdə Gədəbəyli dünyaya gələndə deyirdi ya mənim aşıq oğlum, ya alim oğlum, ya da deyirdi ay mənim milisioner oğlum, polis oğlum. Yəni bu bizdə polislərimiz çoxdur. Elə bizdə də o Gədəbəylinin oğlu çevikdir. Bu yaxından yalanan nəsə bir yazdılar, istədilər ki mənim nəsə ləkələsilər, bacarmadılar. İndi bəzi insanlar hansı ki bir adamla mənim sözüm vardı, o adamın dünvanına sözümü dedim və sağ olsun nazirdən də cavab gəldi. İndi bəzi halda elə bilirlər ki, yox dostlar, polislər olmasa biz insanlar çox işlər görəcək. Ona görə var olsun bizim peşəkar və dəyəri polislərimiz. İndi isə görək bizim Sürüs Yasin oğlu. Görək nə ifa edəcək, buyur. Thank you.
Yasin oğlu, Afiq nə deyirdin? Afiq orada nəsə deyir, bilmirəm, hə? Ürəyin asıldı, hə? Yaxşı, dayandı, sən nə olub sən? Dayan görək. Hə, necə idi? Yo, maşallah olsun. Siriz da neçə vaxtdır rayondadır. Mühadisə bir neçə il əvvəldən yanıma gəlmişdi, sağ olsun. O dediyin Efirət ekrana deyil, sonra bizim bəzi... Efirət tələbə mansı idi. O vedrə bağlamı var da, vedrə bağlamı. Sonra deyirlər ki, yaqın sən tanınmış sənətçisən, deyirlər ki, Mənzura xanım onu bəyəmədi. Çox gözəl ifa elədin. Buna bax, bax görürsən. Yo, mən qələbə mahnısıdır, rəqsini çaldı, maşallah olsun, sağ olsun, Sirus. Maşallah, inşallah daha gözəl potensiallar var, çox olur, yaxşı olacaq. Yaxşı, təşəkkür. Buyur. Yo, müəllim güclü müəllimimdir. Güclü müəllimdir. Həm də dedi, zarafat eləyəm, yaxınlaşanda mikrofon var. Yo, zarafat eləyəm, əlbət ki, siz gəlsiniz. Qələbə rəqsidir bu, döyüşçülərimizə görə, hərbiçilərimizə görə ifa elədiyim. De. Afiq mənim ansamblimdə ifa eləyib, ona görə ərkim çatır, onu deyirəm ki... Çox toylar aparmışam onu. O deyir, onu... Daha toy da yox, deyir, daha o qədər danışdınız ki, daha toylar da yoxdur. Demə, daha toy dediniz, toy da qurudu. Deyirəm ki, o qədər zarafasız bu müğənləri yıxdılar o izə, bu izə sürdülər. Daha indi moddan düşmüşsünüz, hamımız moddan düşmüşsünüz. Baxır kim moddan düşür? Hamımız, bugünkü gündə... Quzu kəsim, çək bunu yaxından. Bugünkü gündə qazilərimizdən, əskərlərimizdən də nə müğənni? Müğənni nədir? Aşıq nədir? Hamısı, qutardı bunların hamısı, getdi. Neyəsə ki, toylar yoxdur, biz hələ... İnşallah başlayar. İnşallah. Təşəkkür. Vətən bölünməz, şəhidlər ölməz. Allah qazimizə can sağlığı versin. Bütün qaziləri öpürük, bağrımıza basırıq. Təşəkkür əzim, zarafatdır, bunamsız zarafatdır. Onlar çox əziyyət çəkirlər. Bizə necədir, Mənzura xanım və çox hörmətli qazimiz, Aslan qardaşımız. Biz sənətçilər, Gülzar xanım da buradadır, Seymur qardaşımız da, Şirin Bala da. Biz sənətçilər sözün əsli mənasında həmişə yatanda duranda Allaha dua edirik ki, toy olsun, nişan olsun, biz xoş niyyətli insanlarıq. Bizim və ona görə bizim arzularımız gözəldir, inşallah. Evlisən Subay? Subay. Bu virus qutarsın, da bütün toyları havaya oxuyacaq. Tək ki, bu virus qutarsın. Mən söz verirəm, sənin toyunda gəlib iştirak edəcəm. İnşallah, Allahın köməkli ilə. Çünki... Namik gedəndə məni də apararsan. Birdən yadırdım. Hələ nəmələ salasam, inşallah. Bax, deyirəm, burada bu kadrı saxla, inşallah sənin toyunda iştirak edəcək. Allah sizləri qorusun. İndi isə çağırılmamış bir qonaq var, qvaznaqdır da, qapası olanda gəlir. Onun adı nədir? Bilsən, mən bilmirsən. Reklamlardır. Aşıq Namik Fərhadoğlunun saz kursları. Saza, sözə maraq olan 7-dən 50 yaşadək hər kəsi saz kurslarına üzv olmağa dəvət edirik. Peşəkar aşıqlardan qısa müddətdə sazın sirlərinə yələnmək istəyirsinizsə, tələsin, klassik və müasir el havalarını öyrənin. Qorxud yadigarını siz də sinənizə daşıyın. Saz evində sazların təmiri və satışı da həyata keçirilir. Telefonlar 057-133-33-43, 055-210-40-05. Ünvan Mirəli Qaşqay küçəsi 44, Dostluq kinoteatrının arxası. Şovqatda sənin ulduzun televiziya musiqi yarışmasının növbəti mövsümünə iştirakçıların qəbulu davam edir. Hər vaxtınız xeyir olsun. İstedadına güvənən instrumental ifaçılar, müğənilər sənin ulduzun televiziya musiqi yarışmasında özünü sınaya bilər. Çatım qısayaz məqamı Ölkənin görkəmli sənətkarlarının münsib kürsüsündə eləşdiyi yarışmada iştirak et və qalib ol. Gələn dəfə onun səsinə fikir ver. Uğurlar arzu edirəm oğlu. Bunlar ulduzdur, Namik müəllim. Yaxşı ifa elədin. Aşıq Namik Fərhadoğlunun müəllifi və aparıcısı olduğu layihəyə qoşulmaq üçün 057-733-33-43, 055-210-40-05 nümrəsi ilə əlaqə saxlayın.
Teşekkür Gürzar. Gözeldi, çok güzeldi. Sen niye çok istedim ben? Çünkü bazı müğənnilər var gelir seni deyirlər. Məni de böyle gıcı gıcı mahnılar oxuyurlar. Ama sen bugün senin seçimin çok hoşuma geldi. Çünkü niye? Burada bizim qazimiz əyləşib. Ancaq elə repertuar seçmək lazımdır ki, Azərbaycana ait, vətənimizə ait, bayrağımıza ait bizim aslan kimi olan aslan qardaşımızın da nə olsun? Ovqatı xoş olsun. Xoş olsun. Uğra, buyur eyleş. Ha, bizim aziz doktorumuz, çok hürmetli doktorumuz kim? İlqar Alışov, Bakı Dəmiryol Xəstəxanasının şöbə müdürü. Bədə bağırsaq həkimi. Lord da deyirəm də, mən nə gastroenterolog, nə bilim, nə bunlardan o qədər mən başım çıxmır. Mən ayrımam, dağ adamıyam. Dağdan gəlmişəm. Ona görə də elə loğru dildə deyirəm ki, o hər kəs başa düşsün. Bugünkü gündə bilirsiniz ki, koronavirus başını, dünyanın başına götürüb, çəngini almış koronavirus. Çox pisdir vəziyyət. Siz nə danışırsınız bu haqqıda? Buyurun. Mən də bu salamlayıram sizi. Bağışlayın, biraz gecikdim. Ey, bu yoxdur. Siz həmişə gecikdiniz. Əməliyyatdan gəldin. Allah şəfa versin bütün xəstələrimizə. Həm də sizə söz vermişim ki, kostyumda gələcəm. Maşallah. Alqışdan da bu həkimimizə. Bunu Allah sağlasın. Maşallah. Hər gün gəlir bizim verişə. Maşallah olsun, maşallah olsun. Bugün pul həkimlərdədir da. Biz yetim musiqiçilərdə tozət yoxdur. Maşallah olsun. Gəlir həkim cins şalvarla. Mənim kimi qadasını aldığımda biraz arıqdır. Nəfəsdən başqa 105 kilodur. Mənim kimi arıqdır. Gəlir, dedim, Allah səni sağlasın. Evdə gəlin bazı yengəmiz deyib ki, sən də get bir Namiq müəllim kimi bir kostyum şalvar. Gör necə karnı yaraşır, necə gözəl yaraşır. Tam səmimi deyirəm, çox bəyəndim. Çox bəyəndim. Söz verdim, söz verdim maşallah. Buyur. Bak, bizim dəyərli qazimiz də, qəhrəmanımız da, bizim igidimiz də bugün verişimizdə qonaqdır. Buyur. Allah şəfa versin hamısına. Hamısı bizim əzizlərimizdir. Fəxr eləyirik hamısıyla. Və təbii olaraq ki, o deyir, əsas qalib gəlmişik, yəni torpaqlarımızı azad eləmişik. İndi də bir qalib gəlməyimiz bu koronavirusla bağlıdır. Şükür Allaha, düzdür, getdikcə çox yayılır. Amma bizlər də çalışırıq ki, məhz bütün sanitar qaydaları qoruyaq. Və təbii olaraq ki, mən də həmişə verilişlərdə deyirəm ki, indi həm tənəffüs yolundan bərabər, həm də mədə bağırsaq forması da şəhərdə var çoxlu. Və həmişə onu deyirəm ki, əgər görülək ki, qarın nahiyəsində ağrılar var, hərarət var, qarın pozuntusu var, təbii olaraq ki, onda gərək biz korona şübhələnək və gözləmədən lazım olan tədbirlər görülsün. Təəssüf ki, biraz insanlarca cəmiyyət arasında xaos da var. Yəni, kim durur, gedir öz başına götürür, yəni qarmonlar, deksimetazon və digər dərmanlardan istifadə edir. Hə, deyir, gedim mən, nə bilim, vitamin C, vitamin D, nə bilim, gedim bunu eləsin. Özündən həkim çıxıblar. Və təbii olaraq ki, bu da artıq sonradan insan koronadan sağalır, amma qaraciyər, yəni, axır vaxtlar bizə 3 gün ərzində bir 10 nəfər müraciət edib, qaraciyərin sınaqları çox yüksək qalxıblar. Niyə görə? Ona görə ki, ehtiyac olmayanda, yəni yüngül formada keçəndə məhz virus dərmanlarından lazımsız istifadəsi gətirir ona çıxardır. Yəni var elə insanlarda mütləq lazımdır, amma var eləsində ehtiyac yoxdur. Və təbii olaraq ki, sonra çoxlu miqdarda antibiotikdən lazımdır, lazımsızdır istifadə edir. Yəni nə işlədirlər, hamı eləyir də indi. Ona görə təbii olaraq ki, sonradan artıq qaraciyərin sınaqları yüksəlir, qaraciyər şişir və biz artıq onun fəsadları ilə məşğul olmalı oluruq. Korona qalır bir qırağa. Və ona görə də, yəni, ilkin olaraq mən həmişə deyirəm ki, mütləq öz başına işinə etməyin, həkimə müraciət edin,
Və axır vaxtlar düzdür. Bir tərəfdən bu yaxşıdır, amma axır vaxtlar mən görürəm ki, istəyir mədə bağırsa həkim olsun, istəyir uroloq olsun, androloq olsun, hamı artıq COVID mütəxəssisi olub gedirlər. Bu da düzgündür. Yəni ki, bəli, hərənin öz sahəsidir. Hərənin öz sahəsi var. Təbii olar ki, hansısa yöntəm verə bilər, amma mütləq formada onu, yəni ki, durub kimisə müalicə eləmək və yaxud da ev şəraitində. Hər öz işinə məşğul olsun da. Bəli, mənim yanıma gələndə ki, ürəyim ağrıyır, deyirəm ki, qonşu kabinetdə yaxşı ürək həkimi var. Belim ağrıyır, deyirəm ki, nevropatoloq var, ged ona. Kimisə qolu sınır, deyirəm ki, get travmatologa və həmişə hər sahənin öz mütəxəssisi olmalıdır. Və təbii olaraq ki, mədə bağırsaq olanda qaraciyər, ötkisə və yaxud da mədə altı vəzlə bağlı və yaxud da bağırsaq, düz bağırsaqla, babasirli və digər bağlı olanda təbii olaraq ki, onları biz özümüz qəbul edirik və son vaxtlar əsas da biz müşahidə edirik ki, çoxsu deyirdik ki, uşaqlarda bu baş vermir. Amma çox təəssüf ki, axır vaxtlar korona uşaqlarda da baş verir. Və çox va analar bilmirlər, fikirləşirlər ki, uşaq yəqin nəyisə düz yemiyib, isxal olub və digər. Amma və əsas bizim sahəyə aid olan, məhz görürsünüz ki, bəzən heç bir şikayət olmayanda, amma əgər dad itirsə və iyi itirsə, təbii olaraq ki, artıq düşünmək olur ki, burada korona ola bilər. Və həmin zamanda dərhal görülməlidir tədbirlər. Və indi fərqli olaraq başqa vaxtlardan ekspres testlər də var. Yəni 10 dəqiqə artıq bəlli olur ki, var ya yoxdur. Artıq şəhərdə bu testlər də var. Həm Türkiyənin, Almaniyanın və digər ölkələrinin və dünyada ümumiyyətlə bunu eləyirlər artıq. Təqabaq 2-3-4 gün gözləməyə ehtiyac var. Vaksin tapılır. Vaksin belədir də, yəni son dünənki alimlərin müraciətinə görə Kitaylılar istifadə elədiyi vaksin özünü doğrultmadı. Xəstələr təkrar yoluxdular. Qırılmalıdır da bu, qırılmalıdır. Yox, bilirsiniz necədir? İndi təəssüf ki, bəzi ölkələr nə edirlər? Yarışma özlərini eləyiblər ki, kim birinci vaksin tapacaq. Və ümumiyyətlə, hər bir dərmanın çıxma və gündəmdə satışa çıxması üçün gərək illərlə kliniki tədqiqatlar aparılsın. Bunun siftəni birinci Kitayda olmuşdu da, Çində məncə. Bəli, Çində olmuşdu. Sonradan artıq o yayıldı başqa ölkələrə. Çini biz biraz məsuliyyətsiz yanaşdı, amma fikirləşdik ki, bu nə bilim, Çin bunu bilə-bilə eləyir ki, ekonomik olaraq özünü qaldırsın və digər və s. Ümumiyyətlə, birinci yazı gəlirsə dalğa olanda, ümumiyyətlə, 80% inanmırdılar. Bunu bağlayırlar 5G ilə, 4G ilə və digərlərlə bağlayırlar. Amma təəssüf ki, indi başa düşdülər ki, bu belə deyil. İndi bunun laborator olaraq virus olması və yaxud da haradansa gəlməsi var. İkinci məsələdir. Əsas odur, özün qor. Əsas odur ki, var və öldürür, insanı öldürür. Vaxtın üstünə düşmədin, getdi. Əslində qalsa, bəli, bu bir də onu göstərir bizə ki, yəni ki, bu buna düzgün yanaşma lazımdır da. O deyir, qorxunun gözü böyük olur. Yəni, düzgün yanaşmayanda artıq görürsünüz ki... Mənim bir dostum var, sözünü kəsirəm balaların toyunda. Bu insan özünü o qədər qoruyurdu ki, çox özünü qoruyurdu. Amma dünən bildim ki, bu da koronadır, gizlədir. Amma olmağını gizlədir. Tabi maska saxlayırdı, o maska taxırdı, spirt, nə bilim, belə də özünü qoruyurdu. Belə hər gündə qəşək yemək, içmək, kababda zaten yedi ki, bu ümitiyyətim düşməsin aşağı. Amma bu da oldu. Necə qoruyasan özünü? Ya bilirsiniz necədir? Söhbət ondan getmir axı. Bax, adi mən sizə misal çəkim də. Dünən oturmuşuq, bir 5 dənə həkim var. O 5 həkim deyir ki, siz bilirsiniz də, deyir, içki içmək deyir, koronadan qoruyur da. Da buna həkim deyəndən sonra təbii ki, adam biraz, o da nədən irəli gəlir? Savadı qızqırıb yaqın o həkim. O da nədən irəli gəlir? Deyir ki, hazırda çoxsa evdə oturduğuna görə, məhz ona görə də bəs bu baş verir də belə bir xallar ki, içməyənlər başlayıblar içməyə. Niyə görə? Onun görə. Ümumiyyətlə, deyilib ki, yəni ağız quru olmasın, o demək deyil ki, yəni ora... Limonla çaydır, zoğal var, inasıdır. Ya, zoğal olar, amma mən limon o qədər deməkdə bağırsaq kimi xəstə olan insanlara məsləhət görmürəm, ümumiyyətlə də... Mən nə məsləhət görürsünüz? Və gələcəkdə də o yanlış fikirdir ki, ay, limon təzik salır, limon nə bilim, filan elir və s. Ümumiyyətlə, bu vitaminləşmə də biraz gərək normal... Bax, mən hər efirə gəriləm doktor, sözün kəsinən bağlanım. Bax, efirdən çıxıb gedəndən sonra bir 3 gün efirim olmadı. Mənim də altı bazara çıxdı bir gündə hansı ki bizim şəhidlərimiz ondan bağlı efir olmadı. Mənim 3 gündən başım ağrıdı, çox sivəc idim.
Bax gəlirəm bura verilişə, indi bilirəm şıxtandımı, yoxsa nədəndir? Təbii ki, axı bu hamısı qıcıqlandırıcı faktorlardır. Çıxandan sonra boynumu dal ağrıyır, nə bilim. Siz biraz... fikirləşin ki, bir tərəfdən işıq sizi vurur, o bir tərəfdən musiqiçilər maşallah düz qulağın dibində aparır. Bir tərəfdən xoşuma gəlməyə elə bir tərəfdən əlvizi belə edirsiniz ki, biraz yavaş çalın ki, mənim də səsim gəlsin. Amma alınmır da. O qədər ürəklə yazıq ürəyinə eynəsin. O qədər ürəklə istəyirlər. Bəlkə deyirəm Mənzurə xanımın bir ifadə dinləyək. O qatımız xoş olsun. Bilirsiniz də mən bir verilişim birində də demişdim ki, Mənzurə xanım... Reklamları keçsən sonra bir evlilik olacaq. 2000-ci ildən artıq onun kasetini biz Moskvaya aparmışdıq orada oxuyanda ki, o vaxtdan Mənzurə xanımın biz pərstişkarıyıq. Hər birimiz. Mənzurə xanım çox sevirik. Sağ olun, doktor. Allah sizə də can sağlığı versin ki, xəstələrə yaxşı baxasınız. Çox sağ olun. Siz xəstələnsəz, o deyir, xəstəyə kəm baxar. Onda sənin öz toyunda mı deyim, bilmirəm, subay qızsan da. Yoxsa kızın toyu oldu, nəvənin toyunda mı deyim, nə deyim? Reklamlar dursun. Reklamlardan sonra Mənzurə Musayevanın ifasını dinləyəcəyik. Reklamlar. Bakı Dəmir Yol Xəstəxanasında gastroenteroloq, gipatoloq, invaziv endoskopist doktor İlqar Alışov pasiyentləri qəbul etməkdədir. Endoskopik müayinəsi ilə mədə 12 barmaq varsa, 2 daborusuna baxırıq və həmçinin də yoğun varsa, bütün şöbələrinə baxa bilirik. Müasir avadanlıqlarla təchiz olunmuş mərkəzdə müasir anesteziologiya ilə ağrısız müayinə və endoskopik əməliyyatlar həyata keçirilir. Endoskopik vasitəli biz o polipi götürürük və xəstə yarım saat və yaxud da 1 saatdan sonra evə bıraxılır. Daha çox rast gəlinən babasil 90% xəstələrdə əməliyyatsız müalicə olunur. Nadir hallarda cərrahi əməliyyata müdaxilə etməyə ehtiyac olur. Şöbədə ötkisə, mədəaltı və qaraciyər xəstəlikləri, hepatit B və S müayinə və müalicə olunur. Digər toksiki hepatitlərlə də məşğul oluruq. Yolunuzu Bakı Dəmir Yolu Xəstəxanasından salın. Biz sağlam bədəndə sağlam ruh bəxş edirik.
biz Faiq Bəli, Faiq Sücədinovun peşəkar sırası bilinir də. O bütün mikrofonu danışacaq. Əlbəttə, əlbəttə. Buradan salamlayırıq. Faiq müəllimi, Allah ona da can sağlığı versin. Mahnıları hər zaman dillər əzbəri olsun. Bugün, yaxından səhmət olmasa, Faiq Qarayev, Azərbaycan dövlətçilik tarixində aşıq sənətinin rolu və aşıqların fəlsəfəsi. Aşıqların və fəaliyyəti. Belə bir gözəl bir kitabdır. Bunu mənə göndəriblər və bu kitabda da mənim... yox. Burada bizim Gədəbəylidir, professordur. Gözəl bir kitabdır. Oxudum və bu kitaba məni də salıb. Niyə? Ona görə məni salıb ki, gənclərə aşıq sənətində mənim o xidmətlərim, layihələrim, yarışmalarım. Ona görə Faiq müəllimə təşəkkürümü bildirirəm. Var olsun Faiq Qarayev. İnşallah evdə bunu oxuyaram. Təşəkkürümü bildirirəm. Oxuyaram, tanış olaram və bir gün verişimizə dəvət edərəm. Bu kitab barəsində özü danışar. Qazimiz, nəsə, həkimlərimiz barəsində nəsə sözüm var idi. Bəyək demək istəyirdin. Buyur əzim. Asıqdır, buyur danış. Doktor, siz də xoş gəlmişsiniz. Mən belə demək istəyirəm ki, mən bir yaxın dostum var. Demək olar ki, belə mən yaralanan o könüllü tibbatçıdır. Çox sağ olsun, yəni çətin günlərdə yəni mənim yanımda oldu, çox sağ olsun, yəni yardım elədi, kömək elədi, yəni bugünkü günə qədər, yəni bugündə, yəni burada zaldadır, çox sağ olsun, yəni... Gəl bizim tibb bacısıdır, bu sumqanı çıxart, bizim verişdə nə varsa təbiidir, bu xanım, adı nədir? İnci xanımdır. İnci xanım, var ol, var ol əzim, var ol ki, bax bizim hansı ki qazimizə xidmət eləmişsən, Biraz ara məsafə saxlayaq, ara məsafə saxlayaq. Buyur, sən də bir tamaşaçılarımızı salamla. Əvvəla, burada oturan qonaqlarımızı salamlayıram. Və bir həkimimiz də buradadır, görürsünüz. Doktorumuzu da salamlayıram, xoş gəlmişsiniz. Musiqantlarımızı salamlayıram. Musiqiçilərimizi salamlayıram. Bu arada, yəni, könlü şəkildə yardım eləmə səbəbim, biz hal-hazırda bir yumruq olmalıyıq bu dövrlərdə, müharibə dövründə. Cəmləşdik, bir yumruq olduq. İnsanlarımıza, hərbiçilərimizə, qazilərimizə dəstək olduq. Siz hansı xəstəxanada çalışırsınız? Bəli, uşaq poliklinikasında çalışmışam. Sadəcə olaraq işləmirdim. Duydum ki, yəni qazimiz var. Dedim, könlü şəkildə problem deyə gedərəm, yardım edərəm. Fəxr edirik. Fəxrimizdir, bəli. İsmail rayonunun vətəndaşıdır, Qalançıq kəndinin vətəndaşıdır. Qalançıqdasan? Bəli, Qalançıq. Aa, bizim bir dostumuz var, Maqa, Məhəmməd. Məhəmməd tanıyırsınız da, yol polisi. Bəli. Məhəmməd, Maqa. Məhəmməd, sənə salamlayıram. Məhəmməd bizim dostumuzdur. Hamımızın dostumuz. Maqa ləqəbli Məhəmməd. Hə, Məhəmmədi hər kəs çox istəyir. Məhəmməd İsmailin Qalançıq kəndindəndir və qazimizin... Kəndçisidir. Kəndçisidir. Məhəmmədə salamlayıram və Məhəmmədin timsanında bütün yol polislərini salamlayıram. Və gözəl bizim tibb bacısına da təşəkkürümü bildirirəm ki, var ol əzim. Təşəkkür edirəm, minnətdaram. Hər zaman... Adı nədir? İnci Şirinli. İnci Şirinli. Hər zaman, özü də incə bir xanımdır. İnci Şirinli. Var ol ki, bax, hər zaman hər həkimimiz... Deyin ki, bugün mən və yaxud saatlərdə oxudum, bəzi, nə bilim... Bəzi dövlət məmurları var, qazi gedir yanına, onu incidir, nəmləyinir. Belə şeylər etməyin. Yəni, nə bilim, vicdanlı olmaq lazımdır, vicdanlı olmaq lazımdır. Hər kəs, hər kəs, bax, bizim qazilərimizin qulluğunda durmalıdır. Onların, hansı ki, icra başçıları, bəzi kənd bələdiyyə sədirləri, bəzi insanların evləri uçub, dağılır. Bunlara bir yardım etmək lazımdır. Mənə... Hər zaman deyirlər ki, Namiq müəllim, xayiş edirəm, işıqlandır, deyirəm, əzizim, mən verişim sosial veriliş deyil. Bizim veriliş xoş ovqatda, eyləncəli bir verilişdir. Amma inanın ki, mən sosial bir verilişin aparıcısı olsam, onu hər birini işıqlandırıb efirdə deyərəm. Təəssüfləndirici bir xaldı, amma nə yaxşıdır ki, axır ki, o insanı tutdular və yəqin ki, onun kimiləri də var ki, hansı ki, qazilərin kartlarını paylaşırdılar. Görün, insanlarda nə qədər mındarlıq var ki, Yəni ki, bu artıq o deməkdir ki, düzdür, mənə də gəl ki, o yəqin ki, hansısa bir ya içkiyə, ya nəşə, nəyəsə... Hədə normal, ağlı olan adamı. Ağlı olan insan onu etməz də, yəni ki, qazi bunu etmək olmaz və tibb bacısı deyəndə mən, bizim ümumiyyətlə endoskopiyada, mədə barsaqda ki, biz
işlədiyimizdə bizdə həmişə yəni qədimdən gəlir bu. Deyir ki, tibb bacılarının əlləri bizim qızıl əllərimizdir. Yəni tibb bacıları olmasa heç bir nə qazi, nə ümumiyyətlə heç bir xəstə ayağa qalxa bilməz. Niyə görə? Ona görə ki, biz ağıl işlədiriksə, bunlar əl işlədirlər. Bunlar qayğı görsədirlər və ona görə mən burdan elə bizim İnci xanımın timsalında bütün tibb bacılarına, bütün tibb personalına təşəkkür bildirir ki, doğrudan da könüllü olaraq bu 44 gündə və ondan sonraki günlərdə də məhz bizim qazilərimizə də çox böyük bir dəstək oldular. Mən, bizim Siriz qardaşımız mənə ötən günü zəh vurdu ki, Namiq müəllim, bəs bizim bir qazimiz var. O sizin, təşəkkür bildirəm xanım, var ol əzim. Dedi ki, bəs sizin verişə o barədə, dedim ki, bizim verişə çıxmaq istəyir. Dedi ki, bəs onun xərci nə olacaq? Dedi, mən də danışsan, sən dəli olmuşsan. Biraz danladım bunu. Dedim, o qazimizə mənim canım qurban olsun. O mənim qardaşımdır, əzizimdir, başımızın tacıdır, gözümüzün nurudur. Hə, dedi, bəzi hansı ki verişlər var, pul istəyir bunun. Dedim, onun adını de, verişin aparıcısında, hansı kanaldır, de onu mən özüm biabr edeyim ki, sən qazidən pul istəyirsən. Sən nə qədər şərəfsiz olasan, sən nə qədər alçaq olasan ki, sən efirə qazini çıxartmaqdan hasa bir təmanına güləsən. Var, bir adamlar var. Mən dedim ki, dərhal, bax, yenə burada efirdən deyirəm, çox hörmətli qazilərimiz, dəyəri insanlar, prodüser, sən ona tapşırıq vermişəm ki, hər verişdə bir dənə bizim, bax, belə dəyəri qazilərimizdə, qoy verişimizdə olsun. Biz siz necədir? Biz həmişə deyirik ki, keçən dəfə, bayaq video çəkib paylaşanda dedim, Rövşənimiz, Koroğlumuz, Babəkimiz, hansı ki, qaçaq nəbimiz olub. Görməmiş onları. Bugünkü gündə mənim qasaq nəbim budur. Bəli. Babəkim budur. Rövşənim, Koroğlum budur. Başa düşdün necədir? Öz gözünlə gördün, öz qulağınla. Belə bir qəhrəmanları biz televiziya işçiləri, jurnalistlər, aparıcılar, sənət adamları bunlardan paylaşmalıyıq, bunları işıqlandırmalıyıq. Efirdə bunları göstərməliyik ki, tanısın. Mən bir süjet hazırlamışam, hazırlaşdırmışam redaktorumuza. Tovuz döyüşlərində, hansı ki bizim ilk qəhrəmanlığımız oradan başladır. Redaktorumuzdan xahiş edəcəm, onu versin efirdə. Hər efirdə onu verirəm və hər efirdə verirəm onu. Müharibədən qabaq da verdim onu. Niyə? İndiki uşaqlar deyir ki, mən böyüyəndə Jean-Claude Van Damme olacam. Van Damme kimdir? O bir ulduzdur da. Sadəcə olaraq, sən deyinən ki, mən Polat Həşimov olacam. Mən mübariz olacaq. Mübariz haqqında mübarizin əmsi bizim dostumuzdur, belə Svardan, qəhrəmanımızın. Dəfələrcə hər zaman bizim verişimizə baxır və bizlər. Dünən bizim yenə Akıstafadan Yaşar Babayev, gizirimiz, onun anası Firəngiz ana, öpürəm əllərinizdən. Dünən o qədər xoş sözlər mənə deyirdi ki, Namiq bala, səni bir oğlum kimi bağırıma basıram. Dedim, ay ana, mən sənin əllərindən öpürəm, Allahımız haqqı. Hər efirdə biz onu süjeti veririk. Niyə onu verməliyik? O qəhrəmanlıq süjetidir. Bunu hər zaman göstərməliyik. Diqqət mantora. Azərbaycan, mayası nur, qayəsi nur ki, hər daşından alov dilli oxula bilər. Azərbaycan deyiləndə ayağa dur ki, ana yurdun ürəyinə toxuna bilər. Silahlı qüvvələrin igid ərənləri, torpaq təəssübkeşləri, xəmiri vətən torpağı ilə yoğrulmuş igidlər hər an düşmənlə üz-üzə məğrur dayanır. Vətən uğrunda canından keçən şəhidlərin ruhuna and içirik. Son qarış torpağımızı alana kimi səngimək bilməyəcəyik. Şəhidlər ölməz, vətən bölünməz. Eşq olsun Azərbaycan ordusuna, yaşasın Azərbaycan. Ali Baş Komandanın əmri ilə hər an döyüşə hazır ol. Torpaq əgər uğrunda ölən varsa, vətəndir. Bəli, torpaq uğrunda ölən varsa, vətəndir. Bu, hər efirdə bunu mən səsləndirirəm efirdə hər zaman. Vətənpərvar olmaq lazımdır. Bu millətin əgər suyunu, çörəyini yiyirsənsə, vətənə layiqincə xidmət etməlisən. İstər aşıq olsun, istər prokuror olsun, rəis olsun, nazir olsun. Cənab prezidentimiz hər zaman deyir ki, bəzi məmurlara ki, harınlamayın. Çıxardırlar onların çoxlarını işdən. Nəmi, bir çoxları var da. Hər zaman efirdən deyirəm ki, yəni bilirsiniz necə, bizim qazilərimizin problemlərini həll eləyin. Bunların, bunu etmək lazımdır. Hər biri etməlidir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Polat Həşimovun biz qəhrəmanlıq sarğını verib və orada digər bizim qəhrəmanlarımız var. Mən dünən redaktorumuzdan xahiş elədim ki,
hər zaman bax, bizim o qəhrəmanlarımızdan növbəti hansı ki süjetlər hazırlasın efirdə verək. Çünki dünən bizim Yaşar babayı, bizim o gizirimiz efirdə bir müğənni onun haqqında bir mahnı oxudu. İnan Allaha, onun bizə yadigar qoyduğu bir qızı. Üçü günü mü, yedisi günü uşaq dünyaya gəlmişdi, Nani. Nani. İndi mən Instagramda paylaşmışam, girib baxarsınız. Atasının adını çəkib mahnı oxuyur, çəkib mənə atmışlar videonu. Uşaq belə, inan Allah, uşaq onun atasının adını çəkəndə nə bilməyib. Bilsən, mən nə hisslər keçirdim, ona baxdım. Bak, gözünü də danışıram, tüklərim biz-biz olur. Allah rəhmət eləsin bütün şəhidlərimizə və sizlərə isə can sağlığı. Nəsə sözün var, buyur əzim. Aslan qardaşımızın atası zəng elədi, reklam arası. Öpürəm o kişini, var olsun. Salamların dedi Mənzurə xanım sizə, hər birinizə. Və burdan mən sağ olsun, biz də salamlayıram. Demək istəyirəm ki, sizə çox sağ ol demək lazım ki, belə bir evlat var. Bəli. Allah sizin canınızı sağ eləsin və bütün İsmailları, Qançaq kəndini salamlayıram. Bütün hərbiçilərini Allah qorusun deyə. Çox sağ ol. Təşəkkürümü bildirirəm. Mən indi bizim çox hörmətli, dəyərli həkimimiz, gözəl həkimimizin bir süjeti var, bir süjeti var. Əməliyyat biraz danışır və onu bizim redaktorumuz göstərəcək. Mən süjet, mən bizim bir bizə bir qız müraciət eləmişdi, uşaq 12 yaşında və biraz qida borcunda daralma ilə bərabər olaraq həm də xoşdurdu cürbəcür, yəni əlinə nə düşürdü udurdu onları. Və biz girmişdik ki, qida borcunun daralmasını açmağa. Və girəndə 12 barmağa getdi və gördük ki, orada bu qələmin içi yoxdur, sterjin. Gördük ki, artıq orada qalmışdı, ilişmişdi və keçmirdi. Və o qədər müddət qalmışdı ki, biz artıq onun içinin bütöv kraskası da çıxmışdı. Və biz onu oradan çıxartdıq və belə də o qusmaya səbəb olurdu onda daimi. Bilinmirdi nə idi səbəbi. Biz onu oradan 2 dəqiqəyə xaric elədik. Və beləliklə də artıq rahat yiyə bilir. Bax, gördünüz ki, bax, bu kadrda görürsünüz, bax, görürsünüz, həmin bax, o ilişib qalmışdı orada 12 barmaqda. Biz girdik onu oradan götürdü, çıxartdıq və çox belə pis qalmışdı, yəni nə aşağı gedirdi, nə yuxarı. Və biz onu oradan dərhal xaric elədik və beləliklə də rahat ondan sonra yeməyə bərpa olundu və rahat ondan sonra yiyə bildim. Allah sizləri qorusun. Bizim doktorumuz Dəmir Yol Xəstəxanasında çalışır. Efir boyu əlaqə nömrələri gedir. Sizdə hansısa bir probleminiz varsa, hökmən doktorumuza müraciət edə bilərsiniz. Hər gün artıq bizim evdə doktorumuzun reklam sarxı var, o gedir. Bizim redaktorumuz sağ olsun, Zabir bəyə qeyb onu çəkir. Və efirdən sonra zəhv vura bilərsiniz. 050-250-15-16 nömrəsinə və 012-499-49-99 nömrəsinə zəhv vurub bizim dəyəri həkimimizə suallarınızı verə bilərsiniz. Nəsə sözüm var mənim dəyəri qardaşım, Aslan, Aslan qardaşım, hörmətli qazimiz. Mən burada kətçilərim var, mən onları salamlar, onlar İsmailin. Bu evir sənindir, nə istəndir? İsmailin Qalınçaq kəndindəndir, Saxavət qardaşdır, Səmətdir, bunlar mənim kətçilərimdir, sağ olsun bugünkü gündə. Onlar gəldilər, günlərim kömək elədi mənə bura gəlməyə, çox sağ olsunlar, Allah onları var eləsin. Buradan da İsmailiyyə çoxlu salam deyirəm, Qalınçaq kəndindən buradan salamlayıram hamını. Sağ olsun bizim ailə baş komandanımız, canab prezident. Mən fəxriyəm ki, bir də bizim canab prezidentimiz var həqiqətən də. Yəni, bizim canab prezident bu sosial şəbəkələrdə bəlkə görərsə çoxlu bir videolar yayılıb, orada bir əlin qaldırır, yəni ki, Yəni, hər elə bir ki, canlı efirlərdə çıxandı, bəli. Yəni, mən demək istəyərdim ki, yəni, o yumruğu vırsaydı, yəni, elə, biz yəqin, Yerivanda yəqin keçərdik, yəni, sağ olsun hər bir... Bəli, Allah prezidentimizi qorusun. Bəs, indi əyğınla bağlı, indi müalicə alırsan da, yəqin ki. Bəli, bəli, bəli. Zəhmət olmasa bir göstərin bizim qardaşımızın, hansı ki, qazimizin əyğında problemi var. Yəqin ki, o müalicə həkimlərimiz... Bizim dəyəri həkimimiz də buradadır, o da sizə hansısa bir köməkdarlıq edə bilər, hansısa bir savadlı peşəkar həkimlərimizə müraciət edə bilər. Mən doktoram da salamlayıram, çox sağ olsunlar. Onlar da böyük peşəkar həkimdirlər, yəni böyük bir, onların da əziyyəti oldu. Qəsdinlə gəlsin. Bəli, bəli, qəsdinlə gəlsin. İnşallah yaqın ki, növbəti gələndə Allahın köməkliyi ilə o qəsdisiz gələrsən Allahın köməkliyi. İnşallah, inşallah. Allah səni qorusun. Çox sağ ol. Mən istərdim ki, bizim musiqimiz 2 dəqiqə bir ifa eləsin. Sonunda isə sənin şərəfinə və
Töv əskərlərimizin şərəfinə gözəl bir Qarabağ kəsəsi verəcəm sazda. İnşallah. Təşəkkür Afiq, təşəkkür. Təşəkkür əskərlərimizin, təbii ki, əskərlərimizin, qazilərimizin şərəfinədir. Bir Rəqsanə xanım var, şairədir, bir şiir yazmışdır. Namıq müəllim, sənin üçün bir şiir yazmışam. Gədəbəyimizin mərd oğlu, təşəkkürümü bildirirəm. Hacı xanım, Sona xanım sizləri salamlayır, deyir Allah can sağlığı versin. Efirdə olanda dostlar, səs atmayın, burada mən veriş aparıram, səsə qulaq asa bilmirəm. Yazın ki, oxuya bilim. Şirməmməd müəllim, keçmiş Binəqədinin icra başçısı, mənim dəyəri dostum, salamlayır sizləri, hər birinizi salamlayırlar. Var olsunlar, Aşıq Fərhat mənim atam, salamlayır hər birinizi, var olsun. Və Allah bizim cənab prezidentimizə can sağlığı versin, Ali Baş komandanımıza, vitsi prezidentimiz Mehriban xanıma Allah can sağlığı versin. Bir parad da olacaq inşallah. Yəqin ki, dünyanın diqqəti bizim Azərbaycandadır. Allah bizim Azərbaycanımızı qorusun. Və Lidiya TV-nin rəhbərinə də təşəkkürümü bildirirəm. Allah sana sağlıq versin. Rəhbərimiz var olsun ki, bax bizim üçün burada bu verişi verib mənim üçün. Mən də özümə təşəkkür edirəm. Yeganə insanam ki, Azərbaycan teleməkanında sponsorsuz veriş edirəm. Yeganə bir insanam ki, artıq 7 ildir, 8 ildir bu verişi ərsəyə gətirirəm. Verişimizin istər Köklə Sazı yarışmam, istər Sənin Ulusun yarışmam, istər Xoşovqat. Verişimizin sponsoru isə, üzr istəyirəm, verişimizin sponsoru mənim rəhbərim altında olan Köklə Sazı Saz evidir. Siz də aşıq sənətinin sirlərini öyrənmək istəyirsə, Dostluq Kino Teatrının yanına gələ bilərsiniz. Efir boyu bizim əlaqə nömrələrimiz gedir. 050-733-3343, 055-210-4005 nömrəsində zəng vura bilərsiniz. Gəlin, özüm öyrədirəm, özüm də efir məkanına çıxardıram. Buyur əzim, nə sözüm var, mənim dəyəri qazim. Mən birinci növbədə sizə təşəkkür eləmək istəyirəm ki, bugünkü gündə yəni bura... Bizim, biz sənə təşəkkür bildirik ki, əyğın, bax belə ağrıya-ağrıya gəldin bizim verişimizi gözəlləşdirdin. Çox sağ olun, dəvət elədiniz. Öpürəm sənə. Bizi kimi qardaşlar, necə deyim, belə bir hörmət göstərisi, çox sağ olun.
Mən buradan bir qardaşımı salamlamaq istəyirəm. O, hər hazırda bu saat Şuşa döyüşlərindədir. Hər hazırda bu saat indi də oradadır. Yəqin ki, efirdən sonra yəqin izləyəcək. Yəni, qovun da könlünü şad olsun. Bağmasa da YouTube-da baxar. Bəli, o mənim yezdəmdir. Həsratov Zamindir. Təxmin də istəyirəm. Çox sağ olsun. Var olsun. O da sağ salamat gəlsin. Bugünkü gündə mən şadam ki, bugün kətçim də buradadır. Qardaşımı, Sirus qardaşımı salamlayıram. Çox sağ olsun ki, bugünkü gündə gəlib. Var eləsin, var o. Sağ olun. Öpürəm səni. Sənin toyunda inşallah görüşərik. Mənzərə xanım, təşəkkürümü bildirirəm. Əziz doktor, dəyərli doktorumuz, öpürəm sizi. Var olun. Allah İlqar müəllim, təşəkkürümü bildirirəm. Gülzar Bədirxanova, təşəkkürümü bildirirəm. Şirin Bala, Şirin Barbaq, təşəkkürümü bildirirəm. Seymur qardaşımız hər zaman bizim verişi yatırsan elə bil orada nəsə, hə? Konserner vurur nəsə orada belə baxıram ki, bəx, görürəm ki, orada mürgülüyürsən, soyuq havada yatmaq lazımdır və Siris. Təşəkkürüm bildirirəm. Musiqistlərimiz var olun. Kameramanlar kim? Yusif dostum. Ala Eminoğlu, ala boy kilo balası, necəsən? Və kim? Orxan. Orxan və redaktorumuz Kamran, rejissorumuz Kamran, redaktorumuz Zabir, var olun. Sonunda isə dostlar, gözəl bir Qarabağ şikəstəsi ifa edəcəm. Qarabağ şikəstəsi və sabah bilirsiniz ki, sənin ulduzun yarışmamızdır. Sabah sənin ulduzun yarışmamızdır. Gözəl istedadlı olan müğənnilərimiz qoşula bilərsiniz. Efir boyu mənim əlaqə nömrəm gedir 050-733-3343. WhatsApp vasitəsilə sadəcə ifanızı atın bir dəqiqə. Dinləyək, bizim işimiz ondan ibarətdir ki, istedadlı gənclər efir məkanında olsun. Siz bizim gələcəyimizsiz. İndi isə nə ifa edək? Səs rejissoru. Yaxşı səsimi verməsən, gündəliyinə 2 yazacağım. Da bilsən ki, gündəliyin doluvur 2-dən.
əziz qazimiz, bu ifa sənin şərəfinə idi. Sənin timsalında bütün qazilərimizin şərəfinə idi. Allah sizləri qorusun. Sonunda isə mən istərdim ki, gözəl bir əsgər marşı, əziz əsgərlərimizin şərəfinə, onların şərəfinə. Allah sizləri qorusun, Tanrı Türkü qorusun, Tanrı Azərbaycan xalqını qorusun. Nəsə dəqiqəmiz var? 2 dəqiqəmiz varsa gözəl bir əsgər marşı, əsgər qardaşımızların şərəfinə. Çalış dedim, hikmet eyle ben.